Müdafiə Nazirliyi bildirir ki, mülki əhali və mülki infrastruktur obyektləri hədəf alınmır. Azərbaycanın Qarabağ bölgəsində keçirilən lokal xarakterli anti-terror tədbirləri zamanı mülki əhali və infrastruktur obyektləri hədəf alınmır. Ordumuzun arsenalında olan yüksək dəqiqli silahların tətbiqi ilə yalnız legitim hərbi hədəflər sıradan çıxarılır. Ermənistan silahlı qüvvələrini artilleriya qurğularından mövqelərinizə atəş edir. Rusiya sülhvaranlı kontingentin müvəqqəti yerləşdiyi Azərbaycan arasındakı Ermənistan silahlı qüvvələrinin birləşmələri Azərbaycan ordusunun Ağdam rayonu ərazisində yerləşən mövqeləri artilleriya qurğularından atə çevr. Bölməlerimiz tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülür.